128. C'est terrible. Kenan, bir küncə oturmuşsan orada. Bayaqkinin biraz ardı olsun, amma biraz başqa cür o vəziyyətdə. Yaxşı? Belə. Hə. Qapının səsi gələcək. Tak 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 tak. Qapını döyməyi. Birdən ayılacaqsan. Balışı qoy kənara. Durarsan ayaq üstə, keçərsən o tərəfə, qapı tərəfə. Sonra fırlanıb gələrsən, bayaq oturdu, arız oturduğu yerdə, pəncərənin ağzında üzr üzə tərəf qalarsan, pəncərədən eşidirsən səsi. Pəncərədən eşidirsən səsi. Eləcək. Hə. Pəncərədən eşidirsən səsi. Orada ora gəlib çatmağın biraz çox vaxt aparmasın. Orada get otur, qal, qulaq as. Səmanın Orxan, Orxan o sözünü eşidəcəksən. Başa düşdün? Həmin o vəziyyətdə sənin sifətin yenə bu gərginlikdə üzün davam eləyirdi, yəni. Heç üzvü saxlamacına. Üst sənə gedib gələndə də ağız alacaqsan, oradan qulaq asacaqsan səmanın danışıqlarına. Biraz qulaq asacaqsan, mən deyəcəm danışı səmanın tekstlərini arxadan oxuyacaq sənin üçün. Bayaq oyunu gördün. Həmin oyun üçün, amma səmanın o tərəfdəki vəziyyəti və sənin burada ağlamağın gözün dolubdur. Yaxşı, özünü çox pis eləyirsən və həmin bayaqki böyük hərəkətlərlə elədiyin dinamik oyunun var idi, ya. Onu böyük hərəkətlərlə deyil, bir küncdə bir yerdə qalaraq sifətin və üzünlə gərginliyini göstərəcəksən. Eyni gərginliyi olsun, amma mimikalarından göstər o gərginliyi. Divarda göstər, pəncərənin ağzından əl çəkməklə, çıxa bilmirsən. Bax, o stulu götürəcəm orada, onun yerində burdun burada qalmışsan belə. Gələcəksən bura, tərəf. Bura çatanda fırlanarsan belə. Orxan, Orxan, səmanın səsini. Qaldın burada. Uşu sifəti və hərəkət elətdirə bilmirsən. Burada oynayarsan, gedə bilmirsən. Səmanın dediyi sözlər çox təsirli idi. İkinci sənə sözlərə girəndə o sözlər səni yavaş-yavaş ağlatsın. Yaxşı, burdakı hərəkət. Ancaq belə durun. Bunu oyna. Bunu çox belə bu vəziyyətdə qalma ki, görmürük. Bu vəziyyət, yəni bunun vəziyyəti deyil də, sənin əsas məqsədin nədir? Amma budur, bir sifətli idarə eləyə bilməməyindir. Bura gələ bilərsən. Bir budur, bir də ki, budur. Bu yoxdur. Tamam? Burada qalınsan, bunu da eləyə bilərsən. Üzrünü çevirə bilərsən, amma səmanın danışdıqları sənə ağlatsın, amma hönkür-hönkür ağlayacaqsan. Çünki səmanın sonunda dediyi cümlələr çox təsirli idi. Abratkada üzr istəyirəm. Abratkada o ağlayırsa, sən burada ağlamırsansa... Orxan, eşitdin, sifətin zarının başlaşıcına bu çoxalıb deyənə gedə bilmirsən. Bunu biraz oynayacaqsan, mən sonra davam deyəcəm, davamda işi keçəsin o bir vəziyyətə. Onda siz onun sözlərini oldun. Kənan çəkək. Hə? İstəyirəm, içən olsun ona görə. Turgut. Ara verək bir ara. Turgut. Epiyesi, oğlan sağır, bunu söndürsün ben. Yanır amur. Ben de. Anlaya gittin. Anlaya sevən miyim? Üç, iki, bir, hazır. Action.